Salam əziz tamaşaçılar. Bu günlərdə Cənubax saytında Tovuzda ağır yaralanmış masallı əskərin ailəsindən niyən yarandır adlı yazı paylaşmışdıq. Yazıdan bəlli olurdu ki, Nurlan Quliyev demək Tovuzda gedən döyüşlərdə ağır yaralanmış və Gəncə hospitalına yerləşdirilmişdir. Bu hospitalda ona çox nümunəvi qulluq olunur. Demək dərman, yemək, hətta pulsuz kontur xərcləri artıqlaması ilə ödənilir. Lakin Nurlanın burada Sığıncaq kəndindəki ailəsində vəziyyət çox acınacaqlı durumda idi. Onun anası əməliyyat olunmalı. Ailənin 350 manatlıq qaz, 65 manatlıq işıq borcu var. Otaqlar təmirsiz, hamam yox, hasar yox, mebel yox, quyu yox, ərzaq təminatından əziyyət çəkirlər. Günəmuz işlədiyindən ata hazırda işsizdir. Heç 190 manatı da ala bilmir. Cənubax saytında gedən bu yazı ciddi reaksiya doğurdu. Rusiyadan, ABŞ-dan, Almaniyadan, eləcə də Azərbaycanın Şəmkir, Sumqayıt, Axsu, Lənkəran, Səlyan və s. yerlərindən köməklər təklif olundu. Lənkərandan Ana Mərzi adlı şəxs mətbət avadanlığı, Ərkivandan sürücü İntiqam Hüseynov mətbəx meybeli, Şərəfəli Mais Əbilov və digərləri məişət avadanlıqlarına yardım etdilər. Ən ciddi yardım isə hakimiyyət tərəfindən gəldi. Masallıdakı Ümidim Sənsən İctimai Birliyinin təşəbbüsü ilə Boradiyah, Çayqıraq və Bədalan ərazisindəki xeyriyyətçilər həmin həyətdə 30 metrlik quyu qazdı və əlavə pul yardımları etdilər. Masallı Rayon Qaz İstismarı İdarəsi ailənin 350 manatlıq qaz borcu məsələsini də həll etdi. Eləcə də xeyirxahlar ananın cərrahiyyə əməliyyatı məsələsinə yardımcı olublar. Sokak şirkətinin yardımsevərləri ailənin həyətində 100 metrə yaxın hasar məsələsinə yardım göstəriblər. Hazırda yaralı döyüşçü Nurlan Quliyevin həyəti inşaat meydanını xatırladır. Bir çox işlər isə artıq tamamlanmaq üzrədir. Belə ki, həyətdə quyu qazılıb, binanın çöl divarları suvanıb, içəridə tavan və döşəməyə taxtalar vurulub, iki plastik pəncərə salınıb, hamam tikmək üçün ilkin hazırlıq işləri görülür. Biz çəkiliş aparandı isə rayondakı elektron avadanlıqlar mağazası ailəyə iki kameralı soyuducu, soba, paltar yuyan, toz soran, ət çəkən və digər avadanlıqlar hədiyə etdi. ABŞ-dakı həmyerlilərimiz burada Jalə xanımın və Nəsimi bəyin yardımları ilə inşaat işlərində yardımçı işlərin, o cümlədən divarın sovanması üçün usta və fəhlələrin xərcinin ödənməsi üçün demək vəsaiti öz üzərlərinə götürüblər. YAP Masallı Rayon Təşkilatının Qadınlar Şurası həyətin darvazasının qurulmasını öz öhdəsinə götürüb. Bu məqsədlə ayrılmış 1000 manatdan artıq pulla yardımçı işlərdə istifadə olunmaq üçün həmin vətəndaşın ailəsinə təqdim olunub. Nurlanın ailəsi yardımcı olan hər kəsə, hər təşkilata, hərbi hospitalın həkimlərinə dərin təşəkkürünü bildirir. Nurlan isə bu günlərdə kürəyindəki qəlpə yaralarına görə əməliyyat olunacaq. O, təkidlə yenidən ön cəhbəyə qayıtmaq istəyir. Nurlanın əmsi Xalid Quliyev bütün bu yaxşılıqlar üçün zəhmət olan hər kəs qarşısında baş əydiyini bildirir. Bütün bu yardımlaşma kampaniyası isə bizlərin nə qədər insanpərvər, xeyirxah olmağımızın əsl tərənnümü oldu. Azərbaycan xalqı çətin gündə bir-birinin yanındadır. Biz isə öz növbəmizdə arzu edirik ki, müharibə bitsin, davadalaş bitsin, nə şəhidimiz olsun, nə yaralımız olsun, həmişə şad xəbərlər eşidək və o şad xəbərləri də sizlə bölüşək. Sonda hamımızdan xahişimiz, arzumuz budur ki, qayğılarınızı, uğurlarınızı bizimlə bölüşün, kanalımıza abunə olun, kanalımıza dəstək verin, rəy yazın. Siz bizə dəstək olun, biz sizə dəstək olaq. Sağ olun, uğurlar. Xoş gəlirsiniz, qardaşım. Bütün zəhmət olanlara hamısına çox sağ ol deyirəm. Yaralı əsgərlərimizə can sağlığı uzun ömür. Bütün zabit gizir heyətinə təşəkkürümü bildirirəm. Bu işlərin ərsiyə gəlməsində Cənub xəbərlərinin baş redaktoru, Cənubun Aqsaqqalı Zahir müəllimə xüsusi minnətdarımı bildirirəm. Ailəmiz adından, uşaqların adından. Çox sağ olun, hər şey göz qabağındadır, bütün işlər, bütün yardım eləyənlərin hamısına sağ ol deyirəm. Gözlədiyimdən də əksinə yuxarı oldu, mən bu qədər inanmırdım bu xalqın bu gücünə. Belə bir deyim var, elin gücü, selin gücü. Elə bir yoldu ki bu işdə, valla nə deyim, hamıya təşəkkür eləyirəm. Cənub xəbərlərinə,
bütün heyətinə hamısına təşəkkür edirəm uşağın atasının, anasının adından. O gün olsun ki, müharibə qutarsın, sülh olsun, uşaq gəlsin, qurbanı kəsək, hamımız yığışaq bir də yiyək. Sağ olun.